Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatında Azərbaycan Respublikası Prezidentinin 28 fevral 2019-cu il tarixli Azərbaycan Respublikasında fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanı ilə bağlı tədbir keçirilib. Tədbiri giriş nitqi ilə açan Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatının sədri Ramiz Hüseynov bildirib ki, Prezident İlham Əliyevin Azərbaycanda fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında fərmanı bir daha göstərir. Ki, Azərbaycan dövlətinin siyasətinin mərkəzində məhz insan amili, vətəndaşlarımızın rifahı dayanır. Bu fərman xeyli sayda vətəndaşın probleminin həllinə, sosial vəziyyətinin yaxşılaşmasına xidmət edəcək. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov qeyd edib ki, Prezident İlham Əliyevin bu fərmanı problemli kreditlər məsələsini həll etməklə yanaşı, iqtisadi inkişafa, o cümlədən sahibkarlıq fəaliyyətinin stimullaşdırılmasına, yeni iş yerlərinin açılmasına, bank sisteminin möhkəmlənməsinə səbəb olacaq. Bu fərman dünya ölkələri üçün də nümunəvi bir addımdır. Prezident İlham Əliyevin qərarları bütün dünya üçün sosial inqilab nümunəsidir. Azərbaycan əhalisinin sosial məsələlərinin həllində bütün dünyaya öz liderliyini nümayiş etdirib. Bir mənalı şəkildə demək olar ki, 2019-cu ilin əvvəlindən sosial sahədə qəbul olunmuş qərarlar, o cümlədən problemli kreditlərin həlli, öz miqyasına, əhatə dairəsinə görə sözün əsl mənasında inqilabi qərardır. İqtisad elmləri doktoru Şəfa Əliyev Azərbaycan Respublikasında fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 28 fevral 2019-cu il tarixli fərmanının və əhalinin sosial müdafiəsinin gücləndirilməsinin strateji aspektləri mövzusunda məruzə ilə çıxış edib. Yeni Azərbaycan Partiyası Sumqayıt Şəhər Təşkilatı İdarə Heyətinin üzvü Xəzər Səhmdar Cəmiyyətinin sədri Qüdrət Kərimov, Maliyyə İdarəsinin rəisi Mətləb Məhərrəmov və digərləri məruzə ətrafında fikirlərini bölüşüblər. Şəmistan Fikrətli, Gülbahar Ülkər, Elbrus İsmailov, Dünya TV.